Birləşmiş Ştatların ölkəmizdəki səfiri Robert Sekuta insan alveri ilə bağlı Azərbaycanın atdığı addımları və apardığı maarifləndirmə işlərinin hesabatına dair jurnalistlərə açıqlama verib. Səfir deyib ki, insan alverinə qarşı mübarizədə Azərbaycan çox ciddi addımlar atır. I've worked on this in other countries. Bu sahədə müxtəlif ölkələrdə fərqli vaxtlarda çalışan biri kimi deyə bilərəm ki, Azərbaycan insan alverinə qarşı mübarizədə çox işlər görüb və bu ciddi problemin qarşısını almaqda qərarlıdır. Biz isə bunu qiymətləndiririk və azərbaycanlıların görmək istədiyi güclü, inkişaf edən Azərbaycan naminə birgə addımlar atmağa hazırıq.